Kainatın indiyə qədər ki ən parlaq və ən sürətlə böyüyən obyekti aşkar olunub. Təsəvvür etmək nə qədər çətin olsa da, o bizim günəşdən 500 trilyon dəfə daha parlaqdır. Söhbət J0529-4351 adlı kvazardan gedir. O tək parlaqlığı ilə deyil, böyüklüyü ilə də təəccüb doğurur. Kütləsi nə az nə çox, düz 17 milyard günəşin kütləsinə bərabərdir. Ümumiyyətlə, kvazarlar çox paradoksal obyektlərdir. Həm kosmosun ən parlaq cisimləridir, həm də qara dəliklərin ətrafında yaranırlar. Bu cisimlər o qədər parlaqdır ki, bütün süd yolu qalaktikasından daha çox işıq saça bilirlər. Kvazarlar bizdən çox uzaqdadır. Ancaq unutmayın ki, bu uzaq obyektlərdən gələn işığın bizə çatması milyonlarla işıq ili tələb edir. Bu da o deməkdir ki, biz onlara baxdıqda kainatın keçmişinə baxmış ola bilərik. Bir başqa nəzəriyyəyə görə isə, kvazarlar kainatın yalnız ilkin dövrlərində mövcud olub. Bəs siz necə düşünürsünüz?